Azərbaycan Respublikasının yerli icra hakimiyyəti orqanlarının vəzifəli şəxsləri tərəfindən vətəndaşların hüquqlarına, dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, dövlət orqanlarının fəaliyyətinə kölgə salan qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında kompleks araşdırma tədbirləri həyata keçirilib. Toplanan materiallar əsasən Axtafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin müntəzəm olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə dair əsaslı şübhələr yaranıb. Belə ki, Nizaməddin Quliyevin rayon icra hakimiyyəti başçısının müavini Ramiz Tatarovun vasitəsilə 2019-cu ilin may ayından etibarən yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərindən müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Bilmirdi lan, zorla. Onu 200 lira doğru elektrik edildi. Ondan sonra bu bulat var böyle. Ne sefer bu? Üç defa. Üç defa. Azərbaycan arası sefere gelen yerde Yahşimler Krallığı'nın kralı. Eli çama yakıldı. Durma durma, sen çıkardın. Bunlar yani. Şimdi... Kendi muhasebidir. Bir de burada başladı bir yerde 15 bir şart var. Nizaməddin Quliyevin müavini Ramiz Tatarov vasitəsilə fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən rüşvət tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Bir nəfər var, 200 hektar yer var. Yəni, 500 manat. Ama bunu indi götür. İndi bu iş edəsin. Bildiyim adım geldim. Deyil, borç. Bununla yanaşı Nizaməddin Quliyevin səhiyyə, təhsil və digər yerli dövlət təsisatları rəhbərlərindən büdcə vəsaitləri hesabına yerli dövlət orqanlarının saxlanılması xərclərinə ayrılan vəsaitlərin müəyyən hissəsinin nağdlaşdırılaraq ona təqdim olunmasını tələb etməsi və alması, ictimai işlərə cəlb olunan az təminatlı şəxslərə ayrılan əmək haqqı kartlarını ələ keçirib mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. 95.711-də uşaq ümumiyyətlər, ümumiyyətlər, havadanlı, digər maşab adamlı. Bunun çağın bayrı sanımalarının qabını qoymaların batılıb düşmür. Hədi onun 20-18% şeydi, hədə bədir. Kumlar. Qalanın dəqalı sözü çatıb şeydi. Bunun şeydi, bizə neçə faiz verildi bu? 20. 20. 19.142. O şey çıxandan sonra mı? 18 faiz çıxmalı. Hər şey çıxanmalı. Nizaməddin Quliyev və müavini Ramiz Tatarovun xidməti otaqlarında keçirilən baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əlyazmaları ilə tərtib olunmuş siyahıları, pul vəsaitləri, sənədlər, iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər götürülmüşdü. Çıxarın ondakı sənədləri özünüz. Qoyun üstünə. Bir çıxarın, qoyun üstünə. Bunlar deyirəm ki, mənə sənətlərdir. Bunlar nə sənətlərdir? Bunlar heç nə mənə sənətlərdir. Hansı sənətlərdir? Siz də baxın. Bunlar nə qeydlərdir? Bilə-bilə qeydlərdir. Yeniyə qədər izə nümayəndəsindədir. Arasında 3000, 2000, hətta bəzilərində 1000 manat, ikisindən 5000 manat məbləğində bunu Ərazi Dəfni Şöbəsinin müdürü vasitəsilə alırdı, verirdi mənə, mən isə həmin dəqiqə çatdırırdım, üzəmədirlərdi. Həyata keçirilən digər tədbirlər nəticəsində 2019-cu ilin noyabr ayına dək Yevlax şəhər icra hakimiyyətinin başçısı vəzifəsində işləmiş Qoca Səmədovun bu müddət ərzində vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran çoxsaylı qanun pozuntularına yol verməsinə əsaslı şübhələr müəyyən edilib. Belə ki, dövlət qayğısı olaraq işsiz vətəndaşların ictimai işlərə cəlb edilib, aylıq qazanc əldə edə bilmələri üçün dövlət büdcəsi hesabına ayrılan külli miqdarda əmək haqları ələ keçirilib, o cümlədən Yevlax şəhərində yaşıl
Yollaşdırma və İşıqlandırma müəssisəsinin fəaliyyətinə və digər abadlıq, təmir, tikinti işlərinə cəlb edildiyi rəsmiləşdirilən 133 nəfər heç bir işə cəlb edilmədən və əmək haqqı almadan adlarına açılmış əmək haqqı kartları Qoca Səmədovun tabiçiliyində fəaliyyət göstərən şəxslər tərəfindən ətraf rayonlardakı bankomatlarda nağdlaşdırılaraq Qoca Səmədova şəxsən təqdim edilməklə 236 min manat dövlət vəsaiti mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Xeyr müəllim, heç harda işləməmişəm, heç yerində maaşım yoxdur. O da dedi ki, işiniz olmasın, onları çağırın, əməkli kartlarını onlardan alın və hər ay mənə gətirin, məvacibləri çıxardaraq gətirin, mənə təqdim edin. Biz də yəni onun sözündən çıxmadıq, çünki icra hakimiyyətinin başçısı olaraq yəni onun sözü bizə qanunuydu. Habelə 2017-2019-cu illərdə dövlət büdcəsindən ayrılmış vəsaitlər hesabına Yevlax şəhərində abadlıq, təmir, tikinti işlərini həyata keçirmək adı ilə müxtəlif şirkətlərin hesablarına köçürülmüş 616 min manat vəsait heç bir iş görülmədən Qoca Səmədovun tapşırığı ilə şirkət rəhbərləri tərəfindən nağdlaşdırılaraq ona şəxsən qaytarılmaqla təkrarən mənimsənilib. Təxminən 415 min manatlı yaşar xatırımız onu nağdlaşdırdı. Və mənə verdi. Mən də iki dəfə, üç dəfə ayrı-ayrı vaxtlarda, su səsi restoranında zəng edib, deyib ki, buradayım, aparım orada. Qoca Səmədov birbaşa özünə təqdim etmişəm 415 min. Şəhər İcra Hakimiyyəti və əlaqəli strukturlarda çalışan işçilərin əmək haqqından təsis etdiyi şəhid ailələrinə və müharibə əlillərinə yardım fonduna könüllü ödəmə adı altında hər ay faiz tutulmuş, yığılan pulun hər ay 8 min manata dəyə olan əsas hissəsi Qoca Səmədova şəxsən təqdim edilib. Məsəl üçün 3 min, 2 min, yəni 4 min olan bilərdə də mən dərkli deyəm. Onu da yenə də mən aparıb rəhbərliyin özünə verirdim. Qoca Səmədov vəzifə səlahiyyətlərindən sui-istifadə edərək İcra Hakimiyyətinin Memarlıq və Tikinti Şöbəsinin baş memarı Xalid Əhmədovun vasitəçiliyi ilə vətəndaşlar tərəfindən müxtəlif təyinatlı tikintilərin aparılması üçün zəruri olan sənədləşmişləri və digər əsaslarla ümumilikdə 44 fiziki və hüquqi şəxsdən müxtəlif məbləğlərdə külli miqdarda təkrarən rüşvət tələb edərək almasına əsaslı şübhələr müəyyən edilib. Və gəlib bizə müraciət edəndə mən onların müraciətləri əsasında Qoca Səmədov müraciət edirdim ki, bu vətəndaş gəlibdir, bunun məsəl üçün bir 40 kvadrat, 50 kvadrat yer var. Mən bunun ki, yəni mənə qoymurdu sərbəst məsəl üçün, mən kimlənsə qiymət danışam, məsəl. Bu qiymətin hamısını özü müəyyənləşdirirdi. Gəlib deyəndə ki, bir də görürdüm, deyirdi ki, məsələn, 50 kvadrat, 60 kvadratdır, get bir 10 min danış, 5 min, nə bilməyəsə. O özü gətirib düzdür. Elop 1000 verib, 1500 verib, 2000 verdiyi vaxtı olubdu. Yəni, bunu artıq gətirib özü mənə verirdi. Nizaməddin Quliyev, Qoca Səmədov və başqaları vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə və digər faktlara görə Dövlət Təhlükəsizliyi Xidmətində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanılmış cinayət işləri üzrə şübhəli şəxs qismində saxlanılıblar. Hazırda araşdırmalar davam edir.